Salam aleykum, hamını yeni videodan salamlayıram. Bu günlər sizə xalxın blogerlər eləyir, biz nə eləməyək deyə olan silsiləvi videolardan günlük vlog çəkəcəm. Təxmini aşağı yuxarı işlərimi deyim, indi bu videoda siz nələr görəcəksiniz. Demək, birinci bu günləri getdim, kağızları götürmüşəm, suları götürmüşəm. Demək, Yapon səfirliyinin qonaqlarını qarşılayacağım. Sonra da başqa bir Yaponları yola salacağım. O kağızları götürdüm. Düzdür, yarım saatdan sonra samolyot düşür. Amma yaxınlıq inşallah 15 dəqiqə çatacaq. Ona görə də 15 dəqiqəmizi də günlərə vaxtımız azdır deyə səmərəli sərf eləmək üçün çox adam soruşduğu panorama. Panoramanı aparam. Sonuncu pullarımı xərc edirəm ona. Aparacam onu Himçiska. Panoramanı işə saldım. Panoramanın bütün işləri görülüb qutarıb. Nəyən qalıb Himçiska istəyir, gördüyünüz kimi parça salondur deyə çoxlu ləkələr var. İndi panoramada görülən işləri, panoramanı satıqa qoyanda TikTok hesabında bütün gördüyüm işləri paylaşacağım. O pribor dəyişmişəm gördüyünüz kimi. Onu dəyişməyə təxminən 120 manata başı gəldi. Probek çəkilib eləmədi, probek elə burada nə var idisə. Bu maşında beyninə yazıldı. Sonra elə məhləmizin özbəz burada bir usta var. Məsləhətdə də usta da istəyən olsa, məsələn, tavan, lük, bu kimi problemlər, yəni salon içinə baxır. Ora gəldim, arxa bagaj məndə göydə qalmırdı. Demək, 2 dənə amortizator aldım 100 manata, 50 manat usta haqqı, onu elətdirdim. Pribor dəyişdim, 120 manat verdim. Demək, səhər-səhər işə salınma vaxtında problem yaradırdı. Bir ki, xarç, xurçba belə bu tip səslər gəldi, abar o da aşağıda ilişirdi, qalxmırdı. O problemi aradan qaldırdım, farsunkalar təmizləndi, qoyuldu yerinə, 200 manat ona getdi. Daha sonra şamir eləsi dəyişildi. Səhv eləmirəmsə 200 manat civarında aldım onu. 180 manat aldım ya 220 manat aldım. Nəsə belə bir şey. 200 manat aldım. Nəsə belə bir şey. Şamir eləsini dəyişdirdim. Birinci, dördüncü şamları dəyişdim. 36 manat olaraq verdim. Usta haqqı da nə bilim bir 40 manat, 50 manat ona verdim. Sonra əsas işlərindən biri malara verdim. Düzdür, belə bir güclü vuruqudar ümumiyyətlə maşında yoxdur. Sağ arxa təkərin üstündə balaca bu bedənə bir batıq var idi. Çox dərin də deyildi. Onu çıxartdırdım və qalan bütün dəmirçi malar işləri görüldü. Məsələn, məndə kapot rayonu geyib gəlmədən üstündə balaca belə nöqtə kimi yerlər var idi. Ona görə də bütün kapot rəyləndi. Arxa qabaq buferlər hər ikisi çıxarıldı. Xırda cızıqları falan var idi. Onlar hamısı düzəldi, rəyləndi. Saksı şoförlər də mənim həmkarlarımda izləyənlər də bu dəqiqə bəlkə bir 90% taksi sürücüləridir. Valla bu taksinin başına nə oynatırlarsa, bu dəqiqə mənim dalımıza gələn maşınlara görədir. Yəni taksiyə bu qədər indi nə qədər bu dəyişikliklər oldu ya. Hamısın əziyyətin çəkirik biz. Mənim indi dalımıza gələn taksiyə görə. Başımı qoydum Himçiskada. Yüz manatdır. Motorun yuvması da daxildir. Bir dənə çöldən yuma daxil deyil. Söldən yulmasına 20 manat dedilər, dedim qardaş sağ ol. Cəb 6-7 manatlıq yerdə verib yuyacam. Onsu mənim bir tənə yulması söldən zaten şəkillərə görə lazımdır ki, turbaza yükləyim.
Demək sifariş vermişəm. Yəni 1,5 kilometr olardı buradan mənim apardığım yerə. Lukoil zapravkasının yanındadır da. Demək gəlib dayanıb vurmadığım yerdə biraz arxada. Onun da qabağında yük maşını var. Gəlib gizlənib yük maşının dalında mən də maşını axtarım. Biz gəldim, tapdım, əl elədim, gəldi qabağa. Demək maşına oturar oturmaz, bax indi üstümdən iyi gəlir, əsəbləşirəm. Demək şüşəni bir maksimum barmaq yarım belə aralı qoyub, oturub maşında siqaret çəkir. Yəni, ay müştəriyə çatdım, bunu atım söndürüm yox. Əlində telefon qoyub, telefonla danışır. İndi onunla işim yoxdur, indi insan da vacib deyil, işi var danışır. Yox, əgər sən yolları tanımırsansa, elə oturub, mənə belə edir, qardaş, bir dəqiqə gözlə, bir dəqiqə gözlə. Mən dayı, kilometr yarım yol gedirəm, 3 dəqiqəli yoldur. Mən elə onu ayaqla gedərdim də, bir dəqiqə, bir dəqiqə, nə, bir dəqiqə. Dedim, düz sür. Şimdi yolu izah eləyə, mən ona yolu izah eləyə. Gəlib çatmışıq. Gəlib bizim məhəlləyə çatanda, Allah, ürəyimə damdığım, yaxşı da dedim ona. Demək, belə bir yolda iki gediş, iki gəlişli yoldur da, Çobanzadə küçəsində. Demək, bir dənə maşın doblo dayandı buna yol vermək ki, biz sola məhəllənin içərisinə dönək. Onu da arxasından görürəm ki, düz demək olar ki, paraleldir, amma biraz o burun maşının arxasında. Oradan maşın gəlir, Pajero. Allah özü də qoyub mənə aparacaq, deyəm, mən tərəfdən girəcək maşına. Gördüm, yox, dayıdə heç fikri, nə bilim, o telefondakı fəhlə iləndi, yoxsa ustaydı, bilməm kim idi. Aynəm daşları belə atarıq, hörcünlə belə gedər, onunla danışır. Doblon qabanın döndük, gözləmədən tormuzsuz atsız girdiyi gördüm. Dedim, dayı, saxla, onun böyründən maşın gəlir. Pajero pitər bir cür yığışdırdı maşını. Nəsə, qarası belə. Əziz taksi sürücülər, əsas da bu Bolt-un, Uber-in maşını sürənlər. Nə olar bu sənəti, bu peşəni pis günə qoymayın, cəmatın gözündən salmayın. Yəni, mənim gözümdən düşəsi deyil, çünki mən də bu işin içərisindəyəm. Mən bilirəm siz kimsiz, mən bilirəm başqaları kimdir. Söhbət hamısına aid eləmirəm. Amma yəni, hamı da bilir ki, taksi sürücüləri özləri də bilir ki, nə problemlər, nə ad çıxmalar, nə bu Prius gül kimi maşın idi, məsələn, Priusun adının çıxması, taksi sürücülərinin adının çıxması, reallıq olsa da az indi kim istəyir qəbul eləsin, kim istəyir üstünə götürməsin, taksinin hörmətdən düşməsin səbəbkarı, bax, sırf bu yaşlı kiyid də, sırf belə sürücülərə görədir, nə yol tanıyır, nə bir yer tanıyır, nə maşın sürə bilir, nə qayda bilir, nə qanun bilir, nə mədəniyyət bilir, nə bir şey bilir. Yəni, sən bağlı şüşələrin içərisində siqeyti oturub maşının içərisində çəkmək nə qədər böyük tərbiyyəsizliyini, nə qədər böyük, nə bilim, nə istəyirsən var da yəni onun içində, mən indi bir-bir hamısını sadalamaq istəmirəm. Qardaş, eləməyim bunu, yəni öz maşınımı da çəkirəm, yaxşı eləyirəm deyə bir şey yoxdur. Taksi də ictimai nəqliyyatın bir növüdür. Sərnişin daşıyırsınız. Maşının içində oturan sərnişin bilmirsiniz kimdir. Yəni, həmən adam, məsələn, mən nə bilim, ağciyər xəstəsi ola bilərəm. Yəni, siqaretə qarşı alergiyam ola bilər. Yəni, xəstəliyim ola bilər. Yəni, nə məcburdur ki, müştəri maşına oturanda sifarişə gəlmirsən, oturub siqaret çəkirsən maşının içərisində, özü bağlı pəncərə ilə. Sonra götürür, o bax balaca yerdən külü vurdu, külü vura bilmədi, kül töküldü üstünə, başlayıb əlim buraxıb roldan, üstü başını çırpır maşın gedə-gedə, bir əlində telefon, bir əlində siqaret. Yəni, bir abırçılıq, yəni, belə maşın necə sürürsünüz, siz necə işləyirsiniz, valla, yəni, mənə çatmır. Əlim də gəlmir ki, durum bir ulduz qoyub, şikayət eləyim, kimisə işindən gücünlə eləyim. Amma yəni, belə işləmək olmaz, belə işləmək düzgün deyil. Bu iş iş deyil, valla işin başını atın, başqa bir işdən yapışın, başqa bir iş görün, nəsə bir işlə məşğul olun. Nəsə, indi gedirik aeroporta, təxminən 6 dəqiqədən sonra 11.06.
11-15-də Dubai reisi düşməlidir. Demək, belə bir kağızlar veriblər. Bunlarla qarşılayacam. Sonra bunları qoyacam maşının patpresində. Obrugonağı gözləyəndə Həyat Tower'da, Həyat Tower aparacam bu arada. Orada da o bunu görəcək. İndi burada nəsə yazılıbsa onu bilmirəm. Karoçu gəlib oturacaq. Onu da abratına saat 3-də gətirəcəm. Təzdən aeroporta. Başqa adamın. Belə. Sonra bir bayca avtomobillərinə proqram yazacağım. TikTok'da mən izləyənlər var, mən yoxsa yox. Başlamışam bu işə hələlik. Yəni bu arada onu da deyim ki, kanalda 8000 abunə olmadan pulsuz təlimat videosu gəlməyəcək. Çünki bilirəm o videonun yüksək baxışı olmayacaq. Və mən insanları nə qədər qabağa salıramsa, eynən o qədər də bir xeyir qazanmayacağım. Yəni çəkdiyim video mənə qalacaq. O yüzden hemen videonun çıkmasını istəyirsinizsə, çünkü videonu izləyirsiniz, videonu izləyənlərin 70%, 65% kanala abunə olmadan videoları izləyir. O yüzden mənə də abunə lazımdır sabahları haradansa reklam falan almaq üçün. Belə, qarşılama eləyək, sonra proqram yazılmalarını da göstərəcəm sizə. Daha sonra çatırsam başqa bir maşın var. Qohum maşındır, onu aparıb verib Moykaya, sonra onu turbaza yerləşdirməliyəm. Sonra inşallah 107.7 FM-də bugünləri təzədən radioda çıxış eləyəcəm, taksi barədə. Qaraşıda günlük vlogumuz təxminən belə olacaq, izləmədə qalın. Demək, maşını saxladıq burada, ən axırıncı palasa imkan verdilər. Düzdür, buralarda maşınlar var, amma bilmirəm kimi, niyə, nəyə görə icazı veriblər. İndi mənə dedilər ki, sür arxaya, dedim baş üst. Qarşılamanı da eləyəcək, görürsünüz, bu çıxış var, aeroportun çıxış qapısı. Yalnız oraya, yəni aeroportun içərisində qabaqçı kimi daxil olub, plakatla, kağızla, kağızsız qarşılamaq imkan yoxdur. Qarşılamanı eləyirik burada. Burada da bütün hamısı. Qofun avtobuslarıdır. Burada da London taksilərdir. Başqa heç nəyə imkan yoxdur yəni. Avtobuslarda qabaqçı kimi bir dənəsi deyil. Hər 10 dəqiqədən bir buradan avtobus çıxır. Volontyorlar da nə qədər işləsən. Axrana, polis, yol polisi, aeroportun işçiləri. Karoçuda tədbirə görə hamı buradadır yəni. Digər orqanlar da yəqin ki, buradadır, pusuları ayrı deyilmək mümkün deyil. Belə, bu da bizim üçün ayrılıb, bunun arxa tərəfində dayanıb, qonağımızı qarşılaya bilirsiniz. Demək, qonağı gətirdik Park Tower-a, Hyatt Regency-yə. İndi üçün yarısı da başqa bir Yaponlunu, ona görə də bunlar qalıb burada. Təzdən aparacağım aeroporta. İndi bir saat boş vaxtımız var. Axşəhərə gedəcəm. Axşəhərdə proqramlaşdırmaq üçün lazım olan instrumentlərimizi götürəcək. Bu da elə belə proqram da açmışam Uber-i. İki birdən çaşıb nəsə verər. İndi şəhər tərəfi olsa, nə bilim, Xətai tərəfi olsa falan götürəcəm. Belə, onları götürək. Впереди камера контроля перекрёстка. Нәсә инде бу сәс күн сөндүрәй. Алиса. Bu arada mənə ehtiyac deyil, amma istəyən olsa
bir bacının dilini tam rus diline çevirmesi, o da mümkündü. Düzdür, bu proqram üstündə işitir bunlar. Beşara şeydi. Ama ümumi olarak da planşeti çevirmek olur. Onun da qiyməti 250 manatdır. Destroyer da en azından olur. İndi qalan modeller olur ya yox. Onu da öyrənib sizə deyərəm. Ve isteyen olsa, könlündən kesen olsa eləmək olur. Yani Rusifikasiya demək olar ki, bu dəqiqə bütün Çin avtomobillərində eləyirlər. Rusiyada hamısını eləyirlər en azından. Azərbaycanda da bir çox modelləri eləyirlər. Bilmiyorum, qiymətlər başqa yerdə necədir, ama Destroyer üçün eləmək olar. Gəldim, çıxdım Park Tower'a yenidən. Park Tower'ı birdən götürəcək, qonağa aparacaq. İnşallah. Bunu da bağlayıram. Bu maket kimi, yəni heç bir sifariş gəlib yalandan səsini də çıxartmadı. Düzdür, mən komfortu da bağlamışdım. Bir dənə biznes açıq idi. Amma hər halda. Yəni bu qədər vaxta bir sifarişin belə gəlməməsi o deməkdir ki, sifariş yoxdur. Yəni iş yoxdur. Günlərdə həftənin 5-ci günüdür. Buna baxmayaraq iş sıfır vəziyyətdədir. Və transferlərin hər ikisini elədim. İndi gedirəm. İndi aksesuar dükanına gedəcəyik. Oradan sonra bir yer var, ora dəyməliyəm. Mövzu adiyyatı yoxdur, onları demirəm deyə. Bal alacağım. Daha sonra inşallah əlaqə saxlayıb Razindəki müştərin yanına yaxınlaşacaq. Dediyinə görə 2 dənə maşındır. Hər ikisinə proqram yazılacaq. Və səhv eləmirəmsə hər ikisi Destroyer-dir. Bu arada videonu izləyənlərdə indi 2 sual doğuracaq. Bir, bu transferlərimi haradan tapıram? Transferləri mənə verir daimi işlədiyim turizm, yəni bu turistləri mənə kim ki verir, həmin oğlan verir mənə bunları. Turlar var mı, yox mu, transferlər falan. İndi bu dəqiqə yəni vəziyyət ölü vəziyyətdədir, tur yoxdur ümumiyyətdə, yəni şəxsən bizdə yoxdur. Çünki günlər düzdür, bəzi uşaqları gördüm paket götürür. Olan da çoxları ərəblər idi. Ərəblər də gəlir, birbaşa gedir rayona. Çünki Bakıda qalmaq qeyri-mümkün bir şeydir. Yəni, otellərin qiyməti çox bahadır. Turlar inşallah başlayır dekabr ayından. Dekabr ayından kim ki dil biliyi var, yəni ingilis dilində danışıq səviyyəsi var, 40-50% da olsa olar da, yəni demirəm durub iqtisadiyyatını danışasan, nə bilim hər hansı tarixin falan danışasan, bildiniz deyən məişət mövzusunda da, yəni gəlirəm gedirəm, sabah ara gedəcək, planımız nədir, falan şeyi hardan alaq, bunu necə eləyək, nə vaxt gəlsən, hardasan, neynisən, biz burada düşə bilərik, harada minək, harada düşək, yəni bildiyiniz məişətdir. Yəni məişətlər gündəliklə söhbətlər eləyirsinizsə, dərinə getmədən o söhbətlər. Yəni bu səviyyədə. Bilirsinizsə, zəhmət olunsa rəylərdə yazın maşının marka modellərin. İndi mənim işlədiyim Orxan adlı uşaqdır. Ona deyəcəm, filan-filan maşınlar var. İndi hansının istərindən seçsə, uyğun bilsə özünə götürəcək. Amma ortalıqda dedim deyə, yəni maşınlar, məsələn, Kobalt-dır. Baba, arxada gələn i30-lardır, Kia Ceed-lərdir, nə Elantra-dır, Fusion-dır. Yəni bildiniz də təxminən hansı segmentdən söhbət gedir. Yəni belə maşınlar, bu segmentdə olan maşınlar lazımdır. Təzə maşınlardan bir iki nəfər mənə müraciət eləmişdi. Mən Toyota Corolla Cross almışam. Mən Toyota Corolla almışam. İşləyə bilərəm mi, qoşula bilərəm mi? Qardaşlar, sizə sərf eləməyəcək.
Qiymətləri şifahi olaraq burdan deyirəm, bilin. Qiymətlər belədir, indi nəsə dəyişiklik ola bilərsə, onları da inşallah işlə razılaşıb, qiymətlərlə razılaşıb işləyəndən sonra detallı şəkildə Orxandan danışarsınız. Bir də əsas məsələ, məsələn, mən bu günləri transferlər elədim, bundan qabaqlı 2 dənə kop qonaqları aparmışım. Ödənişi olmayıb, ödənişi 3 gündə çəkə bilər, 5 gündə, 15 gündə, 20 gündə çəkə bilər. Yəni, paketi buradan işlədim, sırazı da mənə pul verildi deyə bir şey yoxdur. İndi sizə yad gələ bilər, amma
turizm şirkətlərinin bu dəqiqə 70% bu şəkildə işləyir. Yəni, bununla razılaşıb gəlib işləyə bilərsiniz. Yəni, şərtlər budur. İndi bilirdim, turizmə aid suallar çox gələcək. Ona görə dedim, yenə də kimsə işləməyə razıdırsa, pajalusda aşağıda maşının model markasını yazın. Uyğun olan kimi mən sizinlə əlaqə saxlayacağım. Nömrəmi verəcəm. Əlaqə saxlayasınız. İnşallah dekabrdan paketlər olacaq. Götürüb işləyə də bilərsiniz. İndi 17:45-də olmalıyıq inşallah 107.7 FM-də gedirik ora saat 6-dan 7-yə qədər. Təxminən elə vaxtında da çatacaq inşallah. Burası bilmirəm, orada maşın qabaq sağa dönüb saxlayırdın, orada yer var idi. İndi o yeri yığışdırıblar yoxsa yox, onu dəqiq bilmirəm. Nəsə, gedək efirə. Efirdən qısa da olsa fraqmentləri çəkib videonun içərisinə salacağım. Taksi sürücülərindən, o taksi sürücülərindən ki, bəzən köməyimizə çatırlar, bəzən isə əsəblərimizi tarıma çəkirlər. Bax, belə hallar da olur. Bakıda kifayət qədər taksilər var. Ümumiyyətlə, şəhərimizin nəqliyyatında taksilərin rolu nə qədər vacibdir, nə qədər razısız onlardan. Və bir məsələ də var, mən istərdim dinləyicilərimiz, bizi dinləyən daimi dinləyicilərimiz var. Bax, onlar da aktiv olsunlar, eyni zamanda yeni qoşulanlar da var. Çünki mən bugün tək deyiləm, taksi blogeri Türkel Səfərli bizim qonağımızdır. Xoş gəlmişsiniz, xoş gördük. Xoş gördük, hamını salamlayıram. Təşəkkür edirəm, efirə dəvət etdiyiniz üçün. Biz təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Əziz dinləyicilərimiz, bugün yenə taksilərdən danışırıq. Ümumiyyətlə, taksilərin fəaliyyətindən nə qədər razısınız? Bir məsələ də var, bax, taksi sürücüləri ilə bizə qoşula bilərlər. İndiyə nə qədər ən ucuz və ya ən bahalı sifarişin qiyməti nə qədər olub və o sifarişin qiymətinə dəyərmi? Yəni, razı qaldınızmı bu qədər yol qət etmişəm və bu qiymət? Yox, təksinə deyirsiniz ki, sağ olsun, elə müştərilərimiz var ki, belə artıqlaması ilə ödəyirlər. Buyurun, sizin fikirlərinizi eşitək. WhatsApp 055-455-10-77. Niyə bu mövzudan söhbət açıram? Elə efirimizə, ilk suala da dinləyicilərimizə bunu ünvanladım. Çünki 2 gün bundan əvvəl özüm də taksi sifariş etmişdim Fətəli Xankovski küçəsindən və düzdür, biraz əziyyət çəkdim. Niyə? Çünki şəhərimizdə bilirik ki, avtobus zolaqları var, hansı ki o zolaqlara taksilər daxil ola bilmir. Və mən taksiyə minmək üçün yolun belə mərkəz hissəsində dayanmışam və demək olar ki, avtomobil az qala məni vursun. Taksi də zəng vurub ki, qızım tez elə, özün bilirsən, mən o zolağa daxil ola bilmərəm, 100 manat, 2 bal, belə, elə dedim, yaxşı, yaxşı, axır bir təhər taksiyə əziyyətlə çək. Sən əmsə olaraq görürük. Biz 1-5 əmsanla olanda, məsələn, sifarişlər, o sifarişlərin qiyməti bizə normal olaraq gəlir. Məsələn, 3 manatlıq yol qayıdıb 5 manat olanda minimal, 6 manat olanda, taksi sürücüsü deyir ki, binləri qiymətlər yaxşı idi. Amma o da olmur, ümumiyyətlə, bu COP29 tədbiri vaxtında ümumiyyətlə olmur, çünki işlər bağlanıb, sifariş azdır. Yəni, qiymətin artmasına səbəb də birinci səbəb odur ki, yüksək tələbat olmalıdır. Və ərazidə tutaq ki, maşın tapılmamalıdır. Amma buna qədər axı yüksək tələbat var idi. Götürək məsələn, bir ay bundan əvvəl yox idi, tələbat var idi. Biz taksi istifadəçiləri, müştərilər taksi tapa bilmirdi. Şikayət edirdilər ki, mən taksi sifariş vermişəm, gəlmir. Məsələn, axtarır 10 dəqiqə, 12 dəqiqə, 15 dəqiqə. Axı, insanlar da gecikir, gedəcək, ünvan var, yol var, sıxlıq var. Yəni, sanki taksilər yoxa çıxmışdı. Bəli. Bir ara kütləvi şəkildə bloklanma hadisələri baş verdi. Aqregatorlar tərəfindən, məsələn, 2009, 10, 11, bunlara dəyməmişdilərsə, məsələn, indi götürdülər olan hamısını bağladılar. Kimin ki, sertifikatı və buraxılış kartı yox idi. Maşın üçün buraxılış kartı almışsansa, 2009-da, 10-dusa maşının bir illiyi cəz almışsın. Onlar hal-hazırda çalışır, amma bir müddət onlara boşluq verdilər ki, gedib alsınlar. Gördülər, heç kim almır. İndi ta ki, 2012-ci ilə qədər olan maşınlar bloklandı. Məsələn, 10 min dənə maşın var idisə, onun bəlkə bir yarısı o 2012-yə qədər olanlar idi. İndi yenə də biraz bu tərəfdən maşınlar gəldikcə, buraxılış kartı ilə yenidən qeydiyyatdan keçən sürücülər olduqca, yenə də arxa tərəfdən 13, 14, 15, 16-ya kimi gəlib maşınları yenidə bloklayacaqlar.
Əlbəttə ki, mənim öz başıma da Yenə gəlir. başa düşürük ki, get-gedə taksilərin sayı azalacaq. Azalacaq, amma bu Taksilərin tərəfdən taksi sayı. gəlir. Yəni mən təlimdə olduğum, aynanın təşkil etdiyi təlimdə olduğum, imtahan verəcəm, hələ verməmişəm. Ayın 16-sı Türkiyə bəy imtahan verəcək. Bəli. Amma təlimə gələnlər çoxdur, gözləyənlər çoxdur. Dövlət İmtahan Mərkəzi də hər ay təxminən bir dəfə imtahan keçirir. 760 dənə sürücünü imtahana dəvət edir. İndi 760-dan da böyük ehtimal bir 750 nəfəri, 740 nəfər keçəcək. Onlar əlavə olduğunca bu tərəfdən də, arxa tərəfdən də sürücülər çıxır. Ona görə də taksi tapılmır. Amma o da pik saatlarda yalnız baş verir ki, pik saatlarda yəqin ki, siz taksi sifariş vermişsiniz və tapa bilməmişsiniz. Elə əsas o da vaxtlarda pik saatlarda Bəli, bizim taksi hamıya lazım lazımdır. Onda olamaz. da tapa bilmiriksə, böyük bir problemdir. Əslində problemin biri də ondan ibarətdir ki, biz efirdən əvvəl Türkiyə bəylə danışırdıq ki, taksi fəaliyyətlə məşğul olmaq istəyən sürücülər imtahandan keçirlər. Belə aydın oldu ki, Bakı şəhərində belə deyək də hər yerindən duran taksi sürücüsü ola bilər. Harda işləməklə asılı olmayaraq baxır ki, biraz vaxtım var, niyə də hazırlaşır, imtahan suallarını əvvəlcədən öyrənir. Çünki taksi fəaliyyətlə məşğul olan insan üçün taksi biliklərindən əlavə düşünürəm ki, etika qaydaları var, mütləq şəkildə onları bilməlidir. Çünki bugünkü gündə, hal-hazırda Bakı şəhərində kifayət qədər mədəniyyətdən uzaq olan taksi sürücüləri var. Hələ də fəaliyyət göstərir, çox tərbiyyəsiz şəkildə avtomobil idarə edir, müştərilərlə danışıq qabiliyyəti yoxdur. Belə hallar sizin və mənim də başıma gəlib, bu hekayələri danışacaq. Amma dinləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, taksi istifadəçiləri də razı qalırlar qiymətin aşağı olmasına görə. Amma siz qiymətlə razı deyilsiniz deyə istifadəçilərin sayı da azalır. Bəli, çox-çox azalır bu dəqiqə istifadəçilər. Yəni, qabaq tutaq ki, gün ərzində 10 saat Tabi, məsələn, çıxıb işləyəndə 25 sifariş aparmaq olurdusa, bu dəqiqə o say, məsələn, 6-7 sifariş azalıb. Amma bir məsələ var da, qabaq siz əvvəllər deyirsiniz ki, sifariş daha çox idi. Necə müştərini aparırdı həmin taksi sürücüsü? Sürətlə, məsələn, mən düşünürəm ki, o imtahanlardan sonra və taksilərin sayı azalandan sonra daha yüksək xidmət göstərən taksilərin sayı artdı. Çünki bəziləri baxırdı ki, vaxtım var. Heç taksi fəaliyyətli ümumiyyətlə məşğul olmuyor. Adi Bəli. Sürücüdür, bir sürücü kimi də heç onu yaxşı qiymətləndirmək olmaz. Taksi fəaliyyətlə məşğuldur. İnsan normal şəkildə avtomobil idarə edə bilmir. Sən məni necə ünvanı aparırsan, nə vəziyyətdə aparırsan, yəni sanki insan aparmırsan, bir can daşımırsan. Məncə belə taksilərdən heç olmaması daha yaxşıdır. Qoy azalsın, amma xidmət yaxşı olsun. Çünki bax belə hadisə sizin nə başınıza gəlib, siz də qeyd etdiniz. Türkiyə bəy danışacaq, amma birazdan o həmin maraqlı hadisəni bir taksi sürücüsü də özü belə bir halı yaşayırsa nə deyim? Dinləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, verilişimizi niyə görə həmin anda iradınızı bildirmirsiniz? Baxın, bizi dinləyən dinləyicilərimiz də ola bilər ki, belə hallarla rastlaşıb, görür ki, taksi sürücüsü əlində telefonla avtomobil idarə edir. Ya həmin sürücünün ki, saxla avtomobili, qardaş, gəl öz yolunla, mən sənə bir ulduz verəcəm. Bu dəqiqə zəng vuracağım, aynanın 141 çağırır mərkəzinə. Sənin haqqında şikayətini bildirəcəm. Okey, sən məni aparıb salamat ünvana çatdıra bilərsən bəlkə də. Amma bu halı sən dəfələrlə yaşadacaqsan həmin bu müştərilərə. Yaxşı deyil axı belə hal. Sizdə necə olmuşdu bu əhvalat? Demək, başdan biraz deyim, qısaca. Demək, bir avtomobilimi qoydum kimyəvi təmizləməyə. Özüm də bizə yaxındı. Yəni 1.2 kilometr yol olardı, yox olmazdı. Yəni 5 dəqiqəlik yoldu. Özüm də 15 dəqiqədən sonra aeroporta getməli idim deyə digər ikinci avtomobilimin yanına getmək üçün taksi sifariş verdim. Əlbəttə ki, ekonom verdim. Gəldi, düzdür. Vurduğum yerə birincisi çatmadı. Getdi aralda saxladı, dayandı. Gedib onu oradan əl eləyib gətirmişəm yanıma. Gəlib çatıb oturmuşam, bir əlində telefon, bir əlində siqaret. Siqareti də çəkir maşında bağlı pəncərənin. Pəncərəni də bir, iki barmaq şəklində bir az aşağı salıb. Oradan külü vurur, kül tökülür içəri. Telefonla danışır, ümumiyyətlə maşını sürmək istəmirdi. Deyir, bir dəqiqə gözlə telefonu. Əli ilə belə bir göstərib ki, yəni bir dəqiqə gözlə. Dedim, dayı nə bir dəqiqə gözlə. Bir kilometr yol gedirəm, yəni bunu ayaqla gedərdim, deyil mi? Sür, düz sür, dedim. Başım, buna yolu izah eləyə eləyə. Bu da gah Kromkiyə qoyur. Məsələn, dövlət yol polisi əməkdaşlarını görən kimi Kromkiyə əyilir belə. Siqaret də əldən düşmür, siqareti də atmır. Yəni bu siqaret cərməsi də böyüdü. Bəli. 300 manata kimi gəldi, çıxdı. Yenə də görsən ki, xeyri yoxdur. Nəsə bir cür pitər ünvana gəlib çatanda da hətta belə qəza şəraiti yaratdı.
Bir avtomobil mən tərəfdən yaxınlaşdı maşına, güclə maşını qaçırtdı. Sağ olsun, həmin maşın. Fikri qalıb telefonda. Aha. Telefonda hansı usta ilə, nə bilim, kubikdən danışır, nəsə ev işləri ilə bağlı nəsə danışırdı. İnsan canlı olan söhbətindən daha vacib. Hə, siqaret, telefon danışığı. Mən dedim, saxla, yəni səsimin tonunu qaldırdım. Həmin sürücü qaçırtdı, gəldik, çatdıq. İradımı niyə bildirmədim? Birinci vaxtım dəhşət yox idi, yəni çox tələsirdim. Yəni bu günləri KOP-un iştirakçıların aeroportdan qarşılamaq üçün getməli idim transferə. Onun üçün tələsirdim. Bir, ikincisi, dayının yaşı təxminən bir 55 falan olar. Yəni o yaşa çatıb bu adamın mədəniyyəti yoxdur. Bu adamın qavramır mən harda işləyirəm. Sözünə təsir olacaq o yaşlı insana. Yəni o yaşlı adama mən nə desəm də, yəni boşuna gedəcək. Bu adam bu yaşa çatıb bir sifarişə çatmadan öncə bu siqareti pəncərədən atda deyə bilmirəm. Yəni bir külü qabıya at, ya bunu çəkmə, ya bu maşını bir yerdə saxla, siqaret çəkirsən başa düşürəm, asıllığım var, tamam. Belə bir yerdə saxla, siqareti çək, at onu zibil qutusuna, gəl otur işi bir işlə, yəni bu taksidir. Bax, belə insanlar taksini hörmətdən salır, taksinin imicini yerə salan məhz belə sürücülərdir. Problem yoldadır. Biz bəzən özümüzdən böyüklərə irad bildirmək istəmirik. Təbii ki, onun səhvi varsa. Fikirləşirik ki, bu böyükdür, mən buna nə iradını bilirəm. Amma böyük də gələ böyük olsun, böyüklüyü nə eləsin və kişi ona baxıb nə isə bir ibrət ala bilsin. Böyükdən, yəni, kimsə sənin fəaliyyətin taksisidirsə, sən düzgün şəkildə avtomobili idarə etməlisən. Yəni, hər zaman iki əlində sükanda olmalıdır. Bir əldə telefon, bir əldə siqaret. Və sən bundan əlavə müştəri aparırsan, bir insanın canını daşıyırsan və Türkəl bəy qeyd etdi ki, az qala biz qəza yarada. Əlbəttə törədəcək. Törədəcəkdir, yenə də siz mani oldunuz, ona bildirdiniz. Belə hallarda, əgər yəqin ki, bir çox insanlar belə hallarla rastlaşıblar və nə etmək lazımdır? Bir ulduz verirsən və dərhal şikayəti bildirirsən. Və həmin gün taksi sürücüsünün fəaliyyəti bloklanır. Bilmirəm, bir günlükdür, bir həftəlikdir, nə qədər bloklanır? Yəni, həmin gün, mən bir ulduz yetərlidir ki, həmin insan o günü çalışmasın. Yoxsa necə eləmək lazımdır? Xeyr, baxır göstərdi vizirada. Məsələn, gələn hafta, indi məsələn, sifariş verəndən sonra sifariş bitdi. Orada həm ulduz çıxır, ulduzun altında yazılır. Həmən maşın idimi sizə yaxınlaşıb, sifarişə gələn həmən maşın idimi, yəni proqramda qeyd edin. Əgər orada yox yazsaz, bəli, avtomatik olaraq bloklanır. Yox, əgər bir ulduz versəz, baxır indi sizə o bir ulduz verəndən sonra yenə də seçimlər gəlir. Təmiz avtomobil deyildi, əzi avtomobil idi, yəni maşından narazısı, sürücüdən, yəni baxır səbəbə. Əgər bu səbəb təkrarlanırsa, məsələn, artıq pulum aldı, bəli, bloklanır. Yox, əgər çikli avtomobil idisə, reytingi düşür. Reytingi düşür aşağı. Bəli, reytingi düşür, amma bloklanma üçün müxtəlif səbəblər lazımdır. Məsələn, indi ən çox üstünə düşülən kartla... Əşk hansıdır indi, hansı səbəblərdən? Bloklanır. Gəl, həmən avtomobil deyildi bir, ən böyük səbəblərdən biridir. Çünki mən... Niyə həmin avtomobil? Niyə görə biz taksi sifariş edəndə göstərən avtomobil ünvana eyni avtomobil gəlmir? Başqa bir avtomobillə qarşılaşırıq. Yəni, orada başqa avtomobili göstərmək ona hansısa bir üstünlük qazandırır? Xeyr. Məsələn, 2006-2007 idi tutaq ki, maşını. Tapır bir qohumun kimdənsə qohumu tapır. Bəli, iri təzə olan maşını tapır. Gedir onu salır taksiyə. Hər şeyi alır, sənədləri doldurur. Amma maşın Amma öz köhnə maşını yanında çıxır. Buna nəzarət edən işə. Yoxdur, yəni? Buna nəzarət edən xeyr, qıraqdan yoxdur. Yalnız bunu müştərilər bir ulduz verib və yaxud da orada yox yazsalar. Demək, problemin biri avtomobilin düzgün qeyd olunmaması, ikincisi isə müştərilərin kartla sifariş verməyidir. Bu taksi sürücüləri qıcıqlandırır. Bəli, kartla sifarişlər qıcıqlandırır. Hətta mən bilmirdim, biz taksi sürücülərinə reytingin qalxması üçün ulduz veririk, bir və yaxud da beş ulduz. Amma sən demə, taksi sürücüləri də müştərilərə eyni qiyməti verə bilirmiş. Bəli, bəli. Aha, bu biz da onun, bəli, gələndə biz onun reytingini görürük. Necə ki, siz onun kartı üstünə vurursunuz, neçə ildir taksidə işləyir, ulduzun neçə ulduzdur, reytingin falan hamısını görə bilirsiniz, şəklini görə bilirsinizsə, biz də bizə sifariş gəldiyi an baş, əsas ekranda adını görürük, getdiyi ünvanı görürük və müştərinin reytingini görürük. Müştəri reytingi 4.4. hansı səbəbdən düşə bilər bir taksi sürücüsü olaraq? Əsasən, mən elə eləmirəm, mən məsələn 2019-dan işləyirəmsə, elə demək olar ki, 2019-dan da Vöynə bağlı hesabım olub. Nə qədər reytingi, neçə faiz göstərir? Məndə. Aha. Məndə təxminən 5-ə yaxındır, 4.93-dür, yoxsa nəsə belə bir şey. A, müştəriləri reytingi. Mənim reytingim 4.93-dür. 4.93, az deyil. Azdır, amma hər dəfə kimsə narazı qala bilər də. Adam narazılıqlar çox olur, belə başlayır. Adam var, məsələn, sərgəli sürür, deyir ki, mən tələsirəm, bərk sür.
Deyirsən ki, yəni yol imkan vermir. 60 da 60 gedirəm. O onun xoşuna gəlmir, düşür bir ulduz verir. Və yaxud da dəfələr nə olub, mən bloka düşmüşəm, səbəb nə olub? Demək, müştəri götürür, maşında yemək yeyir. İradını bildirirsən, o da onun xoşuna gəlmir. Halbuki o da etik deyil də, maşında. Sonra məsələn, mənim müştəri ilə... İnsan da acıyıb da, neynəsin maşında? Yəni, düşüb əlbəyaxa davaya kimi olub, nəyə görə? Sigaretə görə. Əlbəttə ki, həmən müştəri düşüb, mənim bir ulduz verəcək. Yəni, hamını razı salmaq mümkün deyil. Ona görə də 5 ulduzla qalan sürücü demək olar ki, yoxdur. Amma keçən dəfə mən istifadə etdiyim o taksi sürücüsü 96% idi. 96% ola bilər, ola bilər. Və qeyd etdim ki, siz nə etmişsiniz də? Yəni, müştərilərin yanında bu qədər rəğbət qazanması sevilirsiniz. Deyir ki, çünki müştərilərlə necə rəftar etməyi çox doğru bilirəm. Artıq suallar vermirəm. Yəni, ünvanı bir də çox yaxşı tanırəm. Mən çox nadir hallarda həmin proqramlardan istifadə edirəm. Məsələn, mən düşünürəm ki, taksi sürücüsü həmin bəy qeyd edirdi. Bütün yolları yaxşı tanımalıdır, alternativ yolları da bilməlidir. Hal-hazırda problem də ondadır. Ona da gəlib toxunacaq həmin mövzuya. Amma dinləyicilərimizin səsi mesajları çoxdur. Bir-bir dinləyək. Demək belə, günlük vlogumuz sona yetdi. Amma mən yenə də unutqanlıq oldu məndə. Bilmirəm, son zamanlar çox şey yadımdan çıxır. Bilməm, nəyə yaddaşsızlıq problemi yaşayıram. Gəlib həkimə gedəm. Demək, getdim. Hayf ki, çəkə bilmədim. Destroyer idi. Getdim, proqramları yazdım. 40 manat ödənişimi aldım. Yenə də xatırladıram. Əgər siz də pulsuz şəkildə yazmaq istəyirsinizsə, bu videonu izləyib kanala abunə deyilsinizsə, o videonu çıxmaqsını istəyirsinizsə, 8000 abunəyə zəhmət olmasa bizi çatdırın. 8000 abunədə pulsuz təlimat videosu olacaq. Bugünkü günümüz belə. Əgər maraqlıdırsa, bu tip vloglar çəkməyə davam edə bilərəm. Bu videodan da bu qədər. İnşallah gələn videolarda səslənərik. Özünüzə yaxşı baxın. Sağ olun.